Onları bir yerde gören olmuyor, baxır, bax, yani danıştırmaz. Bax, axı. Və ümumiyyətlə soruşurlar ki, əsas məsələ buradan deyil. Ümumiyyətlə, Adil Rəzov bəhçidir. Yəni, sual əsas oradandır. Qardaşım, bax. Aydınlığı gətirəlim. Mənim ətrafımda olan qardaşlar bilirlər ki, yəni yaxın olanlar, insanlar necədir? Var uzaqdan tanıyır, var yaxından tanıyır, daim sənin yanındadır. Mənim yanımda olan qardaşlar bilirlər ki, tanıyırlar ki məni, mən kiməsə hökum verməkdən qorxuram. Bu qorxmaq, o qorxmaqdan deyil. Hansı? Yəni qorxaqdır, belə yox. Hə, bu qorxmaq, dini qorxmaqdır. Yəni mən dinimə görə qorxuram. Başa düşürsən, qardaşım? Mən ümumiyyətlə, məni tanıyanlar bilirlər ki, mən kiməsə hökum verməkdən qorxuram. İstər kafir hökm olsun. Hərdən gəlib deyirlər ki, soruşurlar, sən filan kəsi kafir görmürsən. Bilmək istəyir. Yaxud bidətçi, indi fərqi yoxdur da hökm. Mən qorxuram, qardaşım. Və dinimə görə qorxuram. Və sənə də tövsiyə edirəm ki, bu məsələdə hökm verməkdə sən də qorxasan. Başa düşürsən, nə demək istəyirəmək? Kiməsə bidətçi demək, kiməsə kafir demək, kiməsə başqa münafiq, yaxud belə hökmlər vermək bunlar. Vallahi, insan o qədər Allahdan uzaq düşməlidir ki, nə gəldi danışmalıdır ki, sağa sola. Onun dilində filankəs bidətçidir, filankəs bidətçidir, filankəs nə bilim budur, xaricidir, filankəs adiləşsin. Gör nə gündədir adam. Başa sala bilirəm, axı. O qədər uzaq olmalıdır ki, dindən, Allahdan, özünə də xüsusən də özünə elm əhli deyən adam, elmlə məşğul olan adam sağa sola necə gəldi, oturur, durur, gözünü açan kimi filankəs, məsələn, kafirdir, filankəs, bidətçidir, filankəs. Bu, xəstəlikdir, qardaşım, həqiqi mənada. Bu, səndə, o, belə söz var, sənə görə bu əzəmətli şeydir, dağ da elə bil. Bu, sənə üçün dağ olmalıdır sənə. Qorxmalısan sən hökum verməkdən. Burada bidətçi hökümündən gedmir, söhbət. Ümumiyyətlə hökum, şəxsə hökum verməkdən gedir söhbət. Və məni də tanıyanlar, qardaşım, tanıyanlar Allah şahiddir və tanıyanlar da bilirlər. Gedin soruşun yanımda olan, yəni daimi yanımda olan qardaşlarla soruşun, mən kiməsə hökum vermirəm, mən qorxuram həqiqi mənada. Və sonra imtihan olunaram, birdən olmaz elə. Xüsusən də Adil müəllim. Adil müəllim üzərimizdə, yəni mən bunu çəkinmədən deyirəm, qardaşım, o bəzən deyirlər, nəyəsə görə, yox, təvəzzükarlıq edir, belə deyirlər. Vallahi, mən təvəzzükarlıq baxımından demirəm. Allah subhanəhu və teala onsuz da qəlblərdə olanları bilir. İnnəhu alimun bizəti sudur. Mən təvəzzükarlıq baxımından demirəm, qardaşım. Adil müəllimin bir çoxlarımızın üzərində zəhməti var, əziyyəti var. Eləcə də mənim, özü də böyük. Adil müəllim bidətçi deyil, Adil müəllim əhl-i sünnədir. Şək yoxdur bunda. Özü də mən bir şey deyim, əxil, bu məni kimi birindən Adil müəllim haqqında soruşmaq ki, bu qardaş deyirlər belə yayılıb. Soruşmaq həqiqətən yerisizdir, yəni çox acınacaqlı bir haldır. Məni kimi birindən Adil müəllim haqqında soruşmaq, elə bir tələbədən şeyxi haqqında soruşursa, müstəqimdir yoxsa yox, əxil, oturur emin. Tələbə gəldiysən şeyxin, sənə qardaşım, Adil müəllim, biz tələbəsi nə qədər elm almışıq, götürmüşük, bəlkə də özü hiss eləyib, eləməyib. Çünki tələbələri çoxdur Adil müəllim. Demək olar ki, hamısı indi dərs verənlər, əksəriyyəti Adil müəllimin tələbəsidir. Əhl-i sünnədir, bidətçi deyil. İndi mən belə deyirəm, həqiqətən bir abırçılıqdır, yəni mənim kimi adamın danışması. Hər bir halda o insanlar ki, danışırlar, onlarda artıq heç nə qalmayıb. Nə mənada heç nə qalmayıb? Heybət, qol, əhsən. Allah subhanəhu və teala nə deyir, əxi? Və inna aleykum
Ha. La hafizin. Kiramen. Ha. Katibin. Onların üzerinde gözetçi, nezaretçi əməllərini, o danışıqlarını hifz edən mələklər var. Onlar hörmətli yazanlardır. Kiramen, katibin, hörmətli yazanlar. Qardaş, nə deməkdir bu ayə? Danış sağa sola. Nə istəyirsən danış. Gecə gündüz. Yuxudan duran kimi, gözü vasitən danış. Filankəs bidətçidir, filankəs qaidiyyədir, filankəs oturan xaricidir, filankəs xavaricidir, filankəs ixvandır, filankəs hizbçidir. Gecə gündüz yorulmur. Danış. Kiramen katibin. Hörmətli mələklər yazırlar. Vallahi. Yazırlar. Hə, nə yazırlar ki? Boş-boşuna yazırlar. Yox, açacaq qardaşım. O yazılan şey açılacaq. Qoyulacaq sənin qabağına, indi cavab verəcəksən sən. Qorxulu deyil? Vallahi qorxuludur. Vallahi qorxuludur. Necə insan sağa sola belə şeylər deyə bilər? Ona görə bu şeylər hamısı mənasız boş şeylərdir, qardaşım. Vallahi hamısı nəfsdir, havadır, şəxsi istəklərdir. Yəni, elm üzərində danışılmayan, qurulmayan şeylərdir, onu demək istəyirəm. Məsələ var, elm üzərində qurulur. Hə? Elm üzərində danışırsan. Nədir bu, elm üzərində danışmaqdır? Yox, özü də ki, o fikir vermişsiniz, deyirlər ki, buna mən şəxsən fikir vermişəm, bir insana bidətçi demək üçün hüccət qaldırmaq şərt deyil. Eşitmisiniz? Hə, sən eşitlərsən. Niyə deyiblər bunu? Sən zəyini. Rahat olsun da demək. Əziyyətli olmasın, rahat olsun demək. Gedib yanına söhbət eləmək zat problemi bu iş gəl. Hə, bir insana bidətçi demək üçün hüccət qaldırmaq şərt deyil. Rahat olsun. Oturum evimdə qaidiyyə, hizbi filan, mübtədiyə, xarici. Bir də rahat olsun. Hüccət şərtini bağlasaq, şərtlər ödənilməli, maniyyələr aradan qalxmalıdır. Getməlisən yanına axı, düzdür. Qiyam hüccə olmalıdır. Kim gedib söhbət eləyib? Hə? Nə tezə çıxıb? Qayda. Eşitməmsən? Vallahi deyirlər. Özü də Allahülmüstəan, Allahu Akbar. Allahu Akbar. Yəni bu dəlalət edir ki, elm üzərində deyil söhbət. Məsələn, Adil belə deyirlər, bidətçidir. O heç də, o vaxt şey ümumiyyətlə deyir, sələf olmayıb. Rahat da bildin necə? Yəni belə rahat. Gözünü yumur danışır yəni adam. Belə elə. Özü də dəfələrlə dedizdirirlər, yaxud möhkəmləndirirlər ki, hüccət şərt deyil. Hüccət şərt deyil. Hökum verirsə, hüccət şərt. Təzə çıxıb, əhsən. Təzə çıxıb, nə mənada təzə çıxıb? Lazım olub. Ehtiyac var bu söhbətə. Yəni, bu məsələni həftədə bir dəfə danışmağa ehtiyac var. Niyə? Cəmaat bilsin, cəmaatı hopsun ki ağılına. Biz Adilə məsələn, bidətçi deyirik, hə? Cəmat qulağı sır axı. Birdən elə bilərlər, hüccət qaldırmaq şərti zadı var. Ha, yoxdur şərt. Rahat var. Vallahi. Bugünə qədər, mən tanıyıram da, mən bilirəm. Gəl mənə deyirəm, mən deyim sənə. Bugünə qədər, yəni bu söhbətlər olmayana qədər, bir mənalı olaraq, necə də adam təəccüblənir, deyilirdi ki, hə, hökum vermək üçün hüccət qaldırmaq şərtdir, zəruri şərtdir özdə. İndi elə gətirib ki, vəziyyət, şərt deyil. Qəribədir, vallahi. Qardaşım, yadda saxlayın, əxil. Yadda saxlayın. Şəriyyətimizdə, mən bunu şəriyyətin adından deyirəm, qardaşım. Biri gəlsin, göstərsin mənə, sübut eləsin, əksini. Şəriyyətimizdə, İslam dinində müəyyən şəxsə hökum vermək üçün
burada bidətdən danışırıq, yoxsa ümumi hökm? Yəni ümumi hökm nə mənada? İstənilən hökm o mənada. İstənilən hökmü vermək üçün bir adama fərdə. Əhsən. İstənilən hökm deyəndə bura nə aiddir? İstər kafir, istər bidətçi, istər mömin, istər fasik, istər nə bilim nə. Məsələn, namaz qılan hökm verirsən bir şəxsə. Oturub durduğuna görə, əyilib, roku, səcdə, sən mücərrəd belə görüb hökm verə bilərsən ki, namaz qılandır. Görməkdən əlavə nə lazımdır? Şərtlər ödənilməli, namazın şərtləri var axı. Maniyələr, məsələn, dəstəmazsız namaz qılar adam. Sən deyə bilərsən, bu namaz qılandı. Hökm verə bilərsən, şəxsə namaz qılandı. Hə, xey? Yox. Yox. Qibləyə çönməyib. Qiblənin əks istiqamətində namaz qılır. O, həmin o namaz qılan var, adama hökm, hə, hökm, bax. Baxırsan, xey, hökm. Hökm verə bilərsən, namaz qılandı. Yox. Niyə? Çünki şərtlər ödənilməli, maniyələr aradan qalxmalıdır. Qardaşım, istənilən hökm dində, dində istənilən hökm, müəyyən insana hökm vermək üçün bu, qavaidul həkimə deyirlər buna. Hökm edən qaydadır bu. Mühakimə olunan, mühakimə edən qaydadır bu. Yəni, dində zəruridir bu. Bunu bilməyən yoxdur. İkidən biri burada ixtilaf eləməyib. Qavaidul həkimə. Bu məsələ budur, yəni. Allahın dinində bir insana, müəyyən insana hökm vermək üçün şərtlər ödənilməli, maniyələr aradan qalxmalıdır. Sənə xoşuna gəlsə də, gəlməsə də. Vəziyyətə baxılmır. Subhanallah. Bu budur. Biri gəlib sənə deyir ki, qardaşım, dəlil gətir ki, hökm vermək üçün hüccə qalxmalıdır. Nə deyəcəksən? Bax, bidətçi demək üçün, hökm vermək üçün, bidətçi hökmü, dəlil gətir ki, deyə bilərlər yoxsa yox, o qədər cahil belə tayfa var, belə insanlar var, görürük də, biri gəlib deyə bilər onlardan sənə. Nə deyəcəksən? Deyəcəksən, sən normal adamsan, sən yəni. Ha, bu, möhkəm qayda da əhl-i sünnədə. Şəriətdən istinbat olub bu qayda. Bunun əksi yoxdur. Əksini sən deyirsənsə, sən dəli gətirməlisən. Deyirsən, qardaşım, şəriyyətin İslam dinində bir insana hökm verir. Hə, bir insana istənilən hökmdən danışırıq, ha, biz. O, özü deyir onu. Başqa hökmlərdə deyir. Bidətçi hökmündə nədənsə çıxıb. Nədənsə bu xoşuna gəlməyib. Amma belə, ümumi hökm olunan qayda deyə bu, əhl-i sünnədə. İslam dinində. Sən buna dəlil axtarmırsan buna. Bu qaydadır bu. İnsana hökm verilmir və salam, şərtlər ödənilir maniyələr aradan qalxmayınca. Hə, istənilən hökmdən gedir söhbət. İndi burada sual çıxır, qardaşım, bidətçi vermək, bidətçi demək bir insana, sən bidətçisən, hökm deyil, hökm deyil. Burada niyə lazım olmadı ki? Hə, burada hava imkan vermədi, da ona görə, qardaşım. Burada başqa şeylər imkan vermədi. Əslində bu da hökmdür. Deməli, buna dəlil axtarılmır. Dəlil əksi gətirilir. Biri gəlib, bilirsən nə deyir, əxi? Birindən belə söhbət eləmişəm. Deyir, yox, bizə öyrədiblər ki, mənim şeyxim deyib ki, hüccət şərt deyil. Deyirəm, dəlil soruşmursan, deyir, hə, dəlillərinə bax. Bunlar heç nə yerinə qoya bilmirlər, əxi. Tək bu məsələni yox. Heç nə yerinə qoya bilmirlər. Bunu da düz başa düşməyiblər. Deyir, sələfin feyli. Belə işidib şeyxinlə. Şeyxi də bilmir, nə danışır? Hə? Sələfin feyli. Sələfin feyli deyəndə nə demək istəyirək, kim bilir? Görürəm bu hərəkəti, kifayət edir hökm verməyə. Yox. Sələfdən olub belə bir şey. Sələfdən olub belə bir şey. Yəni, sələfin feyli. Sələf imamlarının hərəkəti, yəni sələf imamları belə eləyiblər. Bidətçiyə, bidət eləyəni bidətçi deyiblər. Səbəblə gəlib hökm veriblər, hüccətsiz. Yəni, sələfin feyli buna nədir? Dəlil. Yəlallahil əcəb. Subhanallahil azim. Təsəvvələ, deyirsən, hansı sələf deyir? İmam Əhməd. Vallahi. İmam Əhməd hökm verib, bidətçi hökm deyir, hüccət. Qardaşım, bu İmam Əhmədi ittiham eləməkdir.
suizend eləməkdir imam haqqında. Bu, qavaid hakimədir, qardaşım. Bu şəriətdə möhkəm, hökmədən qaydadır bu. Ola bilməz ki, İmam Əhməd bu qaydadan çıxsın. Heç bir sələf imamı. Hökm vermək üçün, hə, hökm vermək üçün. Hə, burada bidətçi hökmündən gedmir, söhbət. Hökm ver, istənilən hökm vermək üçün. Bu, qaydadır, möhkəm qaydadır şəriətdə. Əhmədin xəbəri yoxdur bu qaydadan. Bu, qoyulub, bu, dində budur bu. Sən nə deyirsən sən? Hansı zənn edirsən imam haqqında? Hə, deməli, hökm verirsə, veribsə əgər. O, deyirlər də belə. Deməli, onlarda şərtlər ödənilib, maniyyəli aradan qalxıb ki, o hökmü verib İmam Əhməd, rahimahullah. Başa düşürsün, axı? Deməli, budur yəni. Əksalı ola bilməz, mümkün deyil. Çünki bu, qayda da əhl-i sünnədir. Hökm vermək üçün şərtlər ödənilməli. Təvafuru şurud deyirlər buna. Və maniyyələr itməlidir. Bu, bu deyil, bunun başqa yolu yoxdur, axı. Bunun başqa yolu yoxdur, yəni. İndi sənin xoşuna gəlmir deyə, sənə asan olsun deyə bunu buradan çıxartmısan. Bütün hökmlərdə saxlamısan, bir dənə bidətçi hökmündə çıxartmısan. Məlum məsələdə nəyə görə çıxartmısan da? Rahat olsun deyə. Yoxsa bu, onların özləri də razılaşırlar. Bu bizim bütün hökmlərdə razılaşırlar. Burada çıxardıblar. Bu da aydındır nəyə görə çıxardıblar. Başa sala bildim, əxi? Budur. Dəlil, buna dəlil istənilmir. Çünki bu, hökm olan qaydadır bu əhl-i sünnədə. Dəlil əksinə mən istəyə bilərəm səndən. Sənin dəlilin nədir ki, bidətçi hökmü vermək üçün hüccət lazım deyil. Nədir sənin dəlilin? Sələfin feili? Subhanallah. Bunu cahildən başqa heç kim deməz, qardaşım. Deyəndə düz başa düşməyib. Deyəndə düz başa düşməyib, ha. Ola bilər kimsə, məsələn, oxuyan adam deyib, düz başa düşməyib. Allah ki, Allah bağışlasın. Hə. Bidətdən bidətdə fərq var da, yəni indiki mövzuda gedən, söhbəti gedən bidət yaxın ki, nəsə əqdəbi bir qardaşım, bax, o hüccətsiz necə ola bilər? Yəni, qardaşım, qardaşım, bax, sən belə deyirsən indi, bir insanın, başımızı ağrıtmıram hələ, yorulmadız, bir insanın bidətçi demək üçün, bidətçi demək üçün, orada nəyə baxırsan, bax, məstər tələqqi eşitmirsən, axı, əmin, dini götürmə məstəri, sənin dini, əqidəni götürmə məstərin haradır, nədir? Kitab, sünnə və icma. Biz dini, əqidəni buradan götürürük. İcma deyəndə nə qəst edirik? Yox, üç nəsilin icması. Sahabələr, ondan sonra gələnlər yox. Sahabələr, tabinlər və onlara tabi üç xeyirli nəsil yoxdur. İcmadır deyəndə icmadan dəli götürürük. Əqidəni icmadan. Əqidəni götürməkdə məstərin biri də icmadır. Bu icmadan gedir söhbət, axı. Kitab sünnə icma. Düzdə, axı. Kim ki, kimin ki, məstər tələqqisi bu deyil, bu üç şey. O, mübəşara, birbaşa bidətçi olur. Hüccətsiz. Nə deməkdir bu söz? Yəni, fərddən gedir, ha, söhbə, fərddən. Yəni, o lazım hüccət çatdırılmır. O, bidətçidir. Yəni, bura uyğun olmayan başqa bir rəy deyirsə... Başqa bir rəy yox. Söhbət məstər tələqqidən gedir. Dini götürmə məstəri. Əşarilər. Dini haradan götürüblər əqidəni? Kitab sünnədə icmadan? Yox, vallahi. Kitab sünnə icma onların, kitab sünnə icma onlara görə kitabın zahiri küfürdür. Mümkün deyil sən əqidəni buradan götürəsən. Əqidəni haradan götürüblər? Ağıl. Deməli, məstər tələqqidə əşarilər müxalif oldu biz əhl-i sünnəyə. Oldu. Əşari nədir? Bidətçi. Hə, bidətçi. İndi fikir ver. Hara aparam sözümə? Yəni, burada əsas məstər yoxdur götürülmə yeri. Orada müxalif olana birbaşa bidətçi deyirsən sən. Lazım deyil. Niyə? Çünki burada müxalif olub. Bizim aramızda
aramızda tartışma budur yani. Sən sünni nəyə görə olmusan? Bax sən əhl-i sünnə nəyə görə olmusan? Kitab demirsən, sünnə demirsən, icma demirsən. Sən sünni olmusan axı. Ona görə İbn Teymiyyə rahimehullah gözəl bir sözü var. Mən qala. Hə. Kim Allahın kitabı, peyğəmbərin sünnəsi və icma deyərsə, huva min əhl-i sünnəti və cəmaa. O əhl-i sünnə və cəmaadır. Deməli sən bunu demirsən, sən niyə sünni olmalısan? Sən bidətçisən. Başa düşdün axı? İndi burada bunu müqəddim olaraq qeyd elədim ki, hətta başa düşəsən, yaxınlaşdırıram sənin üçün. Bir insan deyir onu, məsələn, tələqqi yerindədir. Kitab deyir, sünnə deyir, icma deyir. Yox, sünnüdür. Tayyib. Dində, məsələn dediyin, o böyük, bax axı, dində elm əhli arasında məşhur olan, istər əməli, istər eytiqadi məsələlər var. Məşhur olan üsul, hansı ki onun kitaba və sünnəyə müvafiqliyi günəş kimi aydındır. Böyük məsələlər deyirlər ona. Bu adlanır ibarə ilə üsul məsələləri. Hə, başa sala bildim əxi? Məsələ, kim bir misal deyər? Məsələn, sifətlər mövzusu. Furu məsələsi deyil də, böyük. Hə? Bu onun içindədir. Məsələn, hakimə qarşı çıxmaq, həkimiyyə, xuruc məsələsi. Böyük. Hətta subhanallah, coraba məhz çəkmək. Əqidə kitablarında böyük, əqidə kitablarına salıblar. Düzdə axı? Yəni, məsələlər çoxdur da. Məsələlər var, böyük. Yəni, iştuhirə. Məşhur olub elm əhli arasında. İstər əməli olsun, istər etiqadı olsun. Əqidə fikir ver. Hə? Bu kitaba sünnəyə müvafiqliyi günəş kimi aşkardır. Aydındır, açıq aydındır yəni. O qədər izhar olub. Deməli, xülasə bu nə oldu? Üsul məsələləri. Əhl-i sünnədə üsul olan, dirək olan, əsas məsələlər var. Məsələn, əməl imandandır. Əməl iman. Əməl imandandır yoxsa yox? Əməl imandandır. Bu məsələ böyük, məşhur məsələdir əhl-i sünnədə. Dayıb. Məstər tələqqisi yerində olan adam, bayaq, kitab sünnə icma, yerində olan adam, yəni sünnü, sələfi, əhl-i sünnə, yerində olan adam xətar ucbatından bilmədən üsul məsələlərinin birində, fərqi yoxdur, üsul məsələlərinin birində xəta edərsə, ayağa axsıyarsa, büdürüyərsə, zillətə düşərsə, ona bidətçi hökmü verilmir, qardaşım. Niyə? Müəyyən şəxsdir. Hə? O, axsamağı əsas verib. Əsas verir. Məsələ böyükdür. Nə? Məsələ tələq? Yox, o yerindədir. O adamdan gedir söhbət. Bağaxı. Bağaxı. Müsəlman bir insandır. Dinə girməyib. Sən onu təkfir eləmək üçün hüccət lazımdır? Bəli. Necə qardaşım? Dinə girməyib. Fikir ver, bir də deyirəm. Bir insandır, dinə girməyib. Müsəlman deyil. Sən onu təkfir eləmək istəyirsən. Hüccət qaldırmaqsan? Yox, kafir təkfir olunur, hüccət lazım deyil. Başa sala bilmirəm, əxi? Yox, yəni o deməkdir ki, müsəlman təkfir olunur. Əxi, sən diqqətlə fikir ver, əxi. Çox önəmlidir burası. Gəl, sən də fikir ver. Hə, diqqətlə fikir ver, əxil. Bağlıdır bir-birinə. Hüccət lazım deyil ki ona. Niyə? Çünki əslən müsəlman deyil ki, hüccət lazım olsun, çıxardım onu. Hə? Hüccət nə üçündür çıxartmaq üçün? Bunu haradan çıxardırsan? Bu girməyib. Bu, kafir müsəlman söhbətindədir. İndi bidətçi sünni söhbətinə qaydaq. Bir insan ümumiyyətlə sünnəyə girməyib. Başa düşdü, əhsən qardaşın, maşallah, sünnəyə girmək lazımdır ki, deməli, sünnəyə girmək üçün lazım olan şey nə idi? Üç, məstər tələqqi. Başa sala bilir, əmimi? Çox önəmlidir. Girdi, girmədisə, deməli, neyini? Elə bir dəhçidir, mübaşara, birbaşa qardaşın, problem yoxdur, sən bir dəhçisən deyirsən. Çünki sənin məstər tələqqi yerində deyil, yəni, fundament yerində deyil. Sən nəyə deyim mən sünnü? Sən sünnü olmamısan axı?
Təsəvvürlə, bunlar deyirlər ki, Adil müəllim sünni olmayıb heç vaxtı. Elə çıxır, yox, deyirlər belə yəni. Adam utanır, subhanallah, belə şeylər danışmağa. Yəni, hər bir halda, deməli, yerindədir, indi hara gətirirəm sözümü, yerindədir, sünnidir adam. Sünni heç vaxtı çıxa bilmir, müsəlman heç vaxt kafir ola bilmir. Ola bilir. Yəni bu, müsəlman olduysa və salam, bir daha kafir ola bilməz, belə şey var? Yox. Mən yərtədid minkum ən dinihi, sizdən kim dinindən mürtəd ola, deməli olur da, Allah deyir Quranda, olur. Müsəlman dindən mürtəd olub çıxa bilir. Bir dəqiqə, tamamlayım baxı. Sünni sonradan bidətçi ola bilmir? Olur. Deməli, sünni necə olur bildiyi də? Kitab deyir, sünnə deyir, icma deyir. Şəxülislam İbn Teymiyyə rahimehullah deyir, kitab deyən, sünnə deyən, icma deyən əhl-i sünnədir. Sonradan həmin o məsələlər var idi, hansı ki danışdım dində, əhl-i sünnə əqidəsində məşhur olan üsul məsələlər. Həmin o sünni bilmədən birinə müxalif olur. Məsələn, gəlir deyir ki, əməllər imandan deyil. Yaxud hər hansı bir şey. Fərqi yoxdur. O, şəxsi də konkret insandan gedir söhbət. O şəxsə hökum vermək üçün üsul məsələlərində axsıyır. Əsas verir mən ona hökum verim. Əsas verir. Yəni, xırda məsələ deyil. Böyüdür. Əsas verir. Amma müəyyən şəxs olduğu üçün ona hüccət qalxmalıdır. Hökum vermək üçün. Vallahi. Əks halda yoxsa ümmətin nə qədər alimlərinə nə deməlisən? Bidətçi mübtədiyə. Lazımsız saxlasa, lazım deyil. Səbəb gəlib, səbəblə gəldi və salam qutardı söhbət. Səbəblə gəldi nə deməkdir? Axsadı və salam. Belə şey yoxdur. Axsadı və salam söhbəti varsa, yəni çıxdın, sünnüydün, bidətçi oldun. Küfürdə də olmur bunu eləmək. Olsa küfürdə də olur. Yəni, axsadın və salam bidətçi oldunsa, burada da müsəlman küfürə düşdüsə, kafirdir, getdi və salam qutardı, hökum verirəm sənə. Burada olmur ki, çünki bu hökum daxı ona görə olmur. Burada niyə olmalıdır ki, bu da hökum daxı. Burada kafir hökumdur, burada bidətçi hökumudur. Əhsən düz başa düşmüsə, əxi. Burada müsəlman, dinə girəndən sonra. Burada sünni olmaq üçün nə lazım idi? Kitab deməlisən, sünni deməlisən, icma. Müsəlman olmaq üçün nə lazımdır? Lə iləh illallah. Lə iləh illallah dedin, İslamın sabit oldu. Ondan sonra səndən küfür çıxdı. Müsəlmansan da bilmədin, ayağın axsadı sənin. Sən ayağın axsadı deyə kafir olursan. Sən kafir hökümü verilirsən. Şərtlər ödənilməli, maniyyələr aradan qalxmalıdır, hökum yapışsın sənə. Əks halda sən cahil müsəlmansan. İslamın yerindədir, əslin yerindədir. Eyni şey gəl, burada tətbiq elə. Eyni şey burada tətbiq olunur. Tətbiq olunur. Necə? Üsul məsələsində axsadı, neynirsən? Güncə qaldırırsan. İsrarla qalsa, vallahi o müxalif olduğu üsul məsələsidirsə, əsas verir ki, sən bunu dinlə sünnədən çıxardasan. Yəni, deyəsən ki, sən bidətçisən. Zaten o üç mənbəyə bağlı olan adama sən o mənbələrdən dəlil getirdiyin zaman o qayıtmalıdır. Əhsən. Hər bir halda fərz eləyirik biz. Desə, birdən qalsa, yox, məsələ bu yerdədir. Əhsən, qardaş başa düşün, nədir daxı? O düz deyir. Məsələr səhiddirsə, yerindədirsə, zaten o, ola biz xəta ilə düşüb, o qayıtacaq o. Amma hər bir halda məsələ bu yerdədir. Nə deyirdim? Əgər sən, bu məsələlər biraz qəlizdir, bilmirəm, çətindir, yeri yoxdursa danışmayım axı. Bir nə sualım var, müəllim, bu mövzuda yox. Saxlayaq? Yox. Bəs eləyir? Yoxsa bu məsələ də açıb danışır?